ruhunu şad edəcəksiniz. Cəsarətlə söyləyə bilərəm ki, hər zaman böyük həvəslə və hər zaman böyük istəklə gəldiyim, çox sevdiyim məkanlardan biridir. Azərbaycan Milli Elmlər Akademiyasının Tarix Muzeyi. Pulu qazanmağa nə var ki? Kişi odur pulu, həcdəməyin təhərin bilsin. Allah bu pulu mənə onlara görə verir. Mən onlara görə cavabdayım. Dünyada elə belə heç bir şey olmur. Belə bir muzey var. Həsən bəy Zərdabi adına Təbiət Tarixi Muzeyi. Onun mövcudluğu barədə məlumatınız var idi, ümumən. Muzey harada yerləşir? Sualına təxminən belə cavab verəcəm. Lermontov küçəsi 3 ünvanda. Əgər coğrafi məkan olaraq başa salmaq istəsən, Nazirlər Kabinetinin qarşısından təsəvvür edin ki, dağüstü park tərəfə getdikdə o pilləkənlarla olan yolun üstündəki hündür mərtəbəli binalardan birinin aşağısında, gözəl bir yerdə və çox maraqlı eksponatları olan muzey var. Təbiət Tarixi Muzeyi. Burada qeyri-adi canlıların skeleti və ümumiyyətlə çox maraqlı eksponatlara rast gələ bilərsiniz. Bir çox muzeylərimiz həftənin bazar ertəsi istirahət günləri olur. Eləcə də Təbiət Tarixi Muzeyində. Bəzi muzeylər həftənin bazar günləri işləmir. Ümumən muzeylərə təşrif buyurarkən hökmən bu amili nəzərə alın və gəlmək istədiyiniz muzeylər arasında qoy. Həsən bəy Zərdabi adına Təbiət Tarixi Muzeyi də olsun. Ölkəmizdə fəaliyyət göstərən muzeylər arasında geologiya muzeyi də var. Azərbaycan Milli Elmlər Akademiyasının Geologiya İnstitutunun nəzdində 1969-cu ildə təsis edilib. Biz hal-hazırda Azərbaycan Geologiya Muzeyi ilə sizi tanış etmək istəyirik. Onu da qeyd edim ki, bu muzeydə çox maraqlı eksponatlara rast gələ bilərsiniz. Muzey kifayət qədər zəngin bir muzeydir. 14 minə yaxın eksponatı var və nümayiş etdirilən ekspozisiyaların sayı 6 minə yaxındır. Kifayət qədər böyük bir ərazidə arxeoloji qazıntılar zamanı aşkar olunan süxurlar, minerallar, faydalı qazıntılar və eləcə də müəyyən qalıqlar hər biri Geologiya Muzeyində təqdim olunur. Thank you.
Century. They are very different as for every village and for every region, special design and coloring. Adil onu değiş. Ferit. Bunun yanında neçenci nasırı? 141. Ferit. Bak gör neçedir böyle. Yaksıdı ama bir bağla gözünden sol tarafa çek. Çek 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 çek. Elinize keçen asmış sordan. Dizide Şirvan mektebine geldiğim işleri olmadı. Ben diyorum ben de işitirim. Size söz kar eylem bir şey. Yok bunları biz müvekkete asmışız. Ferdi deyiş yutapan kimi mutlaka değişeceği. Ferdi deyiş yok. Ceks vazisi açmak lazım değil. Birinden çok da hazırlayırsınız bunu. Kalça kalça da onları sizden sevayı kimde akar? Bağışlayacağına oğlan. Buraya elimi idare edin. Senin için eğlence yeri değil. Əsası 1967-ci ildə qoyulmuş Azərbaycan Xalçası Muzeyi. Bu muzey bir müddət muzey mərkəzində, o zamanlar buna bildiyiniz kimi Lenin Muzeyi deyərdilər. Bir müddət içəri şəhərdə Cümə Məscidində yerləşdikdən sonra nəhayət ki bu muzey üçün xüsusi bir bina inşa edildi. Və nə cür bina? Bakı bulvarında funikulyorla düz üzbəüzdə yerləşən Xalça Muzeyinə diqqət yetirin. Muzeyin binası özü bir sənət əsəridir. Bu muzeydə Azərbaycan xalçasının ən gözəl nümunələri qorunub saxlanmaqdadır. Xalça muzeyinin binasının bu dərəcədə gözəl inşa olunması bu gün də bu böyük sənətə, qədim sənətə olan dövlət qayğısı və diqqətindən xəbər verir. Təşrif buyurun. Azərbaycan xalçaçılığının nədən ibarət olduğunu muzeyi ziyarət etdikdən sonra biləcəksiniz. Ümumən Azərbaycanda maraqlı muzeylər çoxdur. Yetər ki, siz bir vətəndaş olaraq ona diqqət yetirəsiniz. Muzey günümüz mübarək olsun. Muzeylərimizi ziyarət edərkən hərdən sirdaşı da xatırlayın.